Qızlar, sizə çox rahat bir məhsul göstərmək istəyirəm. Bu məhsul SPF 50 günəşdən qoruyan stikdir. Gün ərzində həm şəhərdə harda olmağınızdan asılı olmayaraq, çimərlikdə dərini günəş şüalarının zərərli təsirindən qoruyur. Ən xoşuma gələn tərəfi isə tətbiq olunmaq qaydasıdır, çantaya yerləşməsi və gün ərzində rahat bir şəkildə yeniləməyidir. Bu stik UVA və UVB, həmçinin HEV, yəni HEV şüalarına qarşı dərini qoruyur. Günəşdən yaranan qırışları və piqment ləkələrinin qarşısını almağa kömək eləyir. Dərinin üzərində ağ iz qoymur, yapışqan hiss yaratmır və çox rahat yayılır. Həm də dəniz suyunda belə tez yuyulmur və bütün dərilər üçün də hətta uyğundur. Tərkibində olan arı mumu dərini qidalandırır, yumşaldır və nəmləndirir. Dərinin daha hamar və elastik qalmasına kömək eləyir. Çox gözəl bir məhsuldur. Gördüyünüz kimi, yəni özə tətbiq etmək də rahatdır. Mən artıq istifadə etmişəm. Yəni gördüyünüz kimi sizlərlə sınaqdan keçirdim. İlk dəfə sizlərlə açdım və bundan sonra artıq daim bunu istifadə edəcəm. Siz də yəni istəyirsinizsə ki, özünüzü gün şüalarından, sonra digər ekran şüalarından və sairə çirklərdən qorunmaq istəyirsinizsə, özünüzü o zaman bu stikdən istifadə eləyin. Çox gözəl bir stikdir.